Adam olsun dedi yani. Bizde şəhərdə burdan hərdən görsən satırlar bazarda. Onu deyəndə və ya deyədim ona. Nədən? Akula, yiyirlər də, ərəblər yiyirlər. Ərəblər yiyir, onun üzrə ağırdır. Haram zat da bilmirlər. Bunun da pulu yoxdur da. Biz yemirik, olay yiyirik. İnterest şeydi. Allah. Allah bu döndü, o birisler hamısı döndü. Hamısı döndü. Biri döndü hamısı. Bir kamandir olur. Kamandir döndü ki hamısı döndü. Ama elə balıqlardır ki, bunlar birbirine doğmurlar. Bir signal verir. Bu balığa bak, intifadadır balığa, intifadadır balığa. Pağazka, pağazka. Oh, kullanım balıqları. Ama toxunmur ha balıqlara. Hala bir daha az kalmış ki toxunsun. Ama işte o yer bak, bir daha ağzını açmalıdır, o da gel.